Lənkəranda gözəl ailələr, gözəl dostlar, gözəl insanlar tanımışam. Bir uzun müddət burada futbol oynamışam Xəzər Lənkərandan. Evdə atamana malladmışam, Xəzər Lənkəranı heç vaxt alladmamışam. Doğma gəlir mənə bu Lənkəran cəmaatı. Burada o qədər idmana, o qədər imin futbola, futbola o qədər burada diqqət var, o qədər burada həvəs var ki futbola. Yəni bir tək məhlələrin arasında stadionlar deyil. Yəni düşünün ki, stadion olmasa da insanlar futbol oynayırlar. Yəni bir daş parçası qoyub qapı düzəldib, özləri üçün futbol oynayacaqlar. Amma gör, uşaqlar nə tər sevinclidirlər. Hamısı sevinir stadionların, qurğuların. Tək futbolla götürməyin, başqa bir idman növlərini götürüm ki, uşaqların sevinci nəyi istəyirsən deyir. Yəni bu... Bir tək Lənkəranda deyil, müəyyən bir bölgələrdə, müəyyən bir şəhərlərimizdə, rayonlarımızda belə bir stadionlar qurulur. Qurula-qurula da davamı gedir. İnşallah ki, yaxşı olar.